Bu hansı işləm? Bu işləmir. Budur, budur. Bax, bax budur. Göstərmir? Görsənmir? Burada heç sən görsənmir axı. Sizin aparatları, sizin aparatlarınız xarabdır. Baxma. Düzəltdim mənə. Başlığı düzdülər. Vermisən də, vermisən də, görkür də. Göylə də görsənəm, amma nə olmaz. Nə görür də. Deməli, aparatlarımız xarabdır. Yox, yox, aparat deyil. Bəs niyə onda göstərmir? Neçə aparat var, dəyişə-dəyişə səhərdən işlətmişik, yox. Zəif hansı da verilmək? Həmsəkəyə mərz eləmişdiniz ki, aparatlarda problemlər var. Problem yoxdur aparatlarım, heç bir şey. Göstərmir axı. Siz nə baş verdi? Səhər spreyli səs vermişəm, özüm buranın sakiniyəm, həm də müşahidə etsəyəm, səs vermək ihtiyarım var. Gəlim səs vermişəm, barmağıma sprey vurulub, amma işıqdan heç bir göstərilmir burada. Eyni hal məndə də yaşanıb, mən də səhər səs vermişdim və bəyəbi yoxladıq, sprey heç bir dəqiq olmaq. Yox, duyum məndə, mən səs vermişdim. Bir zəifdir, neçəsin gəlmək? Burada, görsən bir. Bayaq kamerada. Hə, buyurun.